dünyanın en hündür binaları ile yarışabilir. Belki de ön yerlerde duran en büyük binalarla yarışabilir. Bakın, bakın binanın hündürlüğüne. Hündür binalar ve arşitektur binalar. Hündür arşitektur binalar. Bu ise yeni tiklilerdir. Bakın hündürlüğünə. İkizleri gövdələrini dağıtmışdılar ama bu birisi ondan da hündürdü. Bakın. Ben şimdi size bunları göstereyim. Bakın New York'un hündürlüğünə, böyüklüğünə. Bakın bulutlara çatır. Bakın bulutlara çatır. Bu ise o da böyük bir ticaret mərkəzidir. Və belə baxanda gözəlliklərdir. Bizim kino qəhrəmanlarıdır, nağıl qəhrəmanlarıdır və gözəl New York. Bilmirəm nəyə görəsə bu şəhər mənə çox doğmadır. Sən bu şəhərdə hər şey tapa bilərsən. Sən bu şəhərdə qərbi tapa bilərsən. Sən bu şəhərdə şərqi tapa bilərsən. Sən bu şəhərdə itib bata bilərsən. Sən bu şəhərdə yaşamağı bacardınsa, böyük adamsan.